Xarici əsgərlərin Azərbaycan ərazisində fəaliyyət göstərməsi müvəqqəti xarakter daşıyor. Bu, hərbi baza anlamına gəlmir. Bunu Prezident İlham Əliyev bugün keçirdiyi mətbuat konferansında deyib. Dövlət başçısı qeyd edib ki, sülhməramlı missiyanı Rusiya tərəfi icra edir. Hesab edirəm ki, onlar bu işi müvəffəqiyyətlə icra edirlər. Hərdən bir bəzi problemlər yaşanır, ancaq ümumilikdə qənaətbəxş hesab oluna bilər. Fəaliyyət 5 il müddətində nəzərdə tutulur. 5 ildən sonra Azərbaycan fərqli fikir sərgiləsə, onların fəaliyyətinə son veriləcək deyə İlham Əliyev bildirib.